Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Bugün sizlere yeni kampanya barədə məlumat verəcəyik. İstədiyiniz növ 30 ml əlavə olaraq qablaşdırma sadəcə 23 manata. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere 25 sentyabr 1 oktyabr haftalık bütç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Bu hafta talı qoçların üzüne gülecek, sizi fırsatlar ve gözlenilmez uğurlar gözləyir. Ona göre de risk etmekten korkmayın ve hedeflerinize doğru inan ve nikbinlikle ilerleyin. Köhnə tanışların verdiği məsləhətləri dinlemeye değer. Onların sayesinde sərf etmeyeceksiniz ve enerjinizi boş yere sərf etmeyeceksiniz. Qoçlar burunlarını başkalarının işine soxmamalıdırlar. Necə deyərlər, ağrımayan başınıza dəsmal bağlamayın. Bu hafta başkasının işini görmek de məsləhət değildir. Hatta sizden acizane surette xahiş etseler ve imkanınız dahilinde olsa belə imtina etmeye çalışmalısınız. Çünkü nesə alınmasa, bilavasitə məsuliyyət daşıyan adamın deyil, məhz sizin dərinizə saman təpəcəklər. Qoçları yaxın gələcəkdə nə etmək məsələsi düşündürəcəkdir. İndi aydın görünən çox şey qeyri-müəyyən xarakter ala bilər. Mühüm işgüzar qərarlar qəbul edərkən son dərəcə diqqətli və ehtiyatlı olmaq lazımdır. Çünki bunun sayəsində necə davranacağınızı biləcəksiniz. Məqsədinizə daha tez çatmaq üçün planlarınızı necə tənzimləmək lazım olduğunu öyrədəcək vacib məlumat, xəbərlər alacaqsınız. Özünüzdən mümkün olmayanı tələb etməyin. Bu hafta bazı çetin işler için uygun değil. İstirahat etmek yaxşı olacak. Sevdiklerinizle harasa seyahat edebilirsiniz. Dekorasiyanın değişmesi müsbət bir şekilde köklenmeye kömök edecek. Cuma akşamından sonra romantik ve komik vəziyetlerle karşılaşacaksınız. Hayatınızda hoş değişikliklere sebep olabilecek yeni tanışlıklara ve hadiselerin gözlenilmez mecrada baş vereceğine hazır olun. Münasibətdə olan qoç ikinci yarına diqqət yetirməlidir. Aranızda böyük uçurum yarana bilər. Buğa. Buğanı bu həftə maceralarla dolu mürəkkəb və sirli hadisələr gözləyir. Bu həftə başqaları ilə ünsiyyət qurmaq sizin üçün asan olacaq. Əvvəllər ortaq dil tapmadığınız insanlarla razılığa gəlmək çox çəkməyəcək. Əvvəllər dost olmayan insanlar təəccüblü dərəcədə mehriban davranacaqlar. Hətta onlarla dostluq edə bilərsiniz. Həftə ərzində buğaların fikirləri Bakı küləyi kimi tez-tez istiqamətini dəyişəcəkdir. Başınızda hər an yeni ideya və təkliflər doğacaqdır. Bu labirintdə itib qalmamaq üçün nə istədiyinizi dəqiq bilməlisiniz. Kariyera qurmaq üçün əla şansınız olacaqdır. Buğalar hazırda bir çox problemləri həll etmişlər, indi onların işi asan və sadə olacaqdır. Həyatınızı mürəkkəbləşdirməyin, heç bir problemin olmadığı yerdə çətinliklər axtarıb tapmağa çalışmayın. İş görərkən hadisələri tələsdirməyin. İmkan verin, öz axarı ilə getsinlər, əks cinsin nümayəndələri ilə dostluq münasibətləri ciddi və uzun ömürlü olmağı vəd edir. Evdə xırda anlaşılmazlıqlar ola bilər, məişət problemləri də istisna deyil. Məyus olmayın. Hər şeyin öhdəsindən tez gələcəksiniz. Gözlənilməz xərcləriniz ola bilər. Lakin çox güman ki, kiçik bir məbləğ olacaq və bu siz çox narahat etməyəcək. Kurslara yazılmaq vaxtıdır. Bu dil və ya kompüter kursları ola bilər. Kurslara yazılmaq sizin gələcəkdə perspektivli işə düzəlməyiniz üçün lazım olacaq. İstənilən çətinliyin öhdəsindən gəlmək və səylərinizdə parlaq nəticələr əldə etmək üçün təbii cazibənizdən və intuisiyanızdan istifadə edin. İkinci yarınızdan xoş xəbər gözləyin, sevincdən onu bağrınıza sıxacaqsınız. Əkizlər. Bu hafta şirlər yaradıcı ve ekstravagant tərəflərini nümayiş etməli olacaqlar. Bu, sizə yeni işe düzəlmək veya kariyera pilləleri ilə qalxmaq üçün lazım olacaq. İstirahat etmək ve eğlenmek, işi təxirə salmaq ve yaxşı vaxt keçirmək istəkləriniz var. Bu hafta həmin istəklərinizi həyata keçirə bilərsiniz. Amma diqqətinizi yayındırmayın. Əkizlər qarşıdakı hafta ətraflarında baş verənləri adi gündəlik hadisələr kimi qarşılamamalıdırlar. Sizi əhatə edən aləmi dəyişə bilmirsinizsə, məyus olmayın. Sınaqdan çıxmış məsləhətdən istifadə edin və dünyaya münasibətinizi dəyişin. Hər halda səyləriniz boşa çıxmayacaq, əkizlər gözlərinə və qulaqlarına inanmayacaqlar. Çoxdan gündəmdən çıxardıqları layihələr işə düşüb yavaş-yavaş gəlir gətirməyə başlayacaqdır. İşdə yalnız bacardığınız tapşırıqların icrasına girişməlisiniz.
Eğer gücünüze tam emin değilsinizse bir kenara çekilmelisiniz. Onda hiç olmazsa nüfuzunuzu koruyup saklamış olarsınız. Kurduğunuz hayallerin ardınca geçseniz özünüz için problem yaratacaksınız. Bu problemi halletmek ise günlerinizi elinizden alabilir. Pulla bağlı her şeyde dikkatli olmak hususilə vacibdir. Bu hafta pulunuzu dikkatli harcayın. Planlaştırılmamış alışlar etmezden veya şüpheli layihelerde iştirak etmezden evvel iki defa düşünün. Çarşamba gününden sonra yeni iş veya yeni layihede iştirakla bağlı teklifler alabilirsiniz ve bu tekliflere ciddi yanaşmak lazım olacak. Başkalarının dikkatini cəlb etmek ve hedeflerinize çatmak için xarizmanızdan istifadə edin. Bu güclü silahla dünyanı fəth edə bilirsiniz. Sevgilinize karşı çok soyuq davranırsınız. O romantik anlardan ötürü darıxıb. Xərçəng. Xərçəng üçün həftə bəzi xırda, amma layiqli qələbələr gətirəcək, işdə mülayim aktivlik olacaq, planlarınız gerçəkləşəcək. Əlinizə külli miqdarda pulun gəlməsi gözlənilir, əziyyətinizin bəhrəsini görəcəksiniz. Xərçənglər üçün işgüzar əlaqələr ön plana çıxacaqdır. Gələn həftə yeni fəaliyyət sahəsi tapacağınız istisna olunmur. Yeni iş yerində ideyalarınızı paylaşmağa tələsməyin. Potensialınızı müəyyən vaxt keçdikdən sonra yavaş-yavaş göstərməlisiniz. Xərçənglər qarşıdakı günlərdə başa düşəcəklər ki, həyat təkcə hədiyələrdən və xoş təsadüflərdən ibarət deyildir. Böyük xərcə düşə bilərsiniz, amma qabaqcadan hər şeyi ölçüb biçin, yaxşı məsləhət almağa çalışın. Dostlarınızın və qohumlarınızın məsləhətinə qulaq asın. O zaman problem öz özlüyündə həll olunacaqdır. Bütün məsələlərdə dəqiq fəaliyyət planınız olmalıdır. Çünki indiki məqamda boş və mənasız şeylərə vaxt sərf etməyiniz yol verilməzdir. Bir zamanlar sizi ciddi narahat edən problemlər bugün təcrüblü şəkildə asanlıqla həll oluna bilər. İntuisiyanız sizə ən yaxşı şəkildə necə hərəkət edəcəyinizi və istədiyiniz nəticəni daha sürətli əldə etmək üçün nə etmək lazım olduğunu söyləyəcək. Yaxınlıqda kömək və məsləhət üçün müraciət edə biləcəyiniz insanlar olacaq. Vəziyyət çox yaxşıdır. İtkiləriniz olmayacaq. Vəziyyətdən faydalanacaqsınız. Yaxınlarınızla vaxt keçirmək imkanı yaranacaq. Bəzi xərçənglər köhnə əlaqələri bərpa edəcək, mübahisədə olduqları insanlarla barışacaqlar. Həftə sevgililər üçün əlverişli olacaq. Romantik görüş gözlədiyinizdən də yaxşı keçəcək, həftənin ikinci hissəsində sizin işlərinizə müdaxilə etmək istəyənlər olacaq, səbirli olun və intuisiyanıza güvənməyə çalışın, o sizə düzgün yolu göstərəcək. Çətinliklər həftənin sonuna kimi davam edəcək, bu sevgilinizlə münasibətlərdə də öz əksini tapa bilər. Şir. Həftə şir üçün romantik sürprizlər, yeni insanlarla görüşlər və ciddi münasibətə başlamaq üçün fürsətlər hazırlayıb. Səbirli olun. İnsan hər şeyə tez nail ola bilmir. Maniyələr mütləq vardır. İstəklərinizə çatma yolunda gözlənilməz çətinliklər yarana bilər. Başqalarının səhvləri və diqqətsizliyi səbəbindən gecikmələr istisna edilmir. Ancaq bu mövzuda narahat olmayın. Özünüzə inamınızı itirməyəcəksiniz və mütləq istədiyiniz nəticələrə nail olacaqsınız. Şirlərə astroloqlar yaxın günlərdə nisbətən az impulsiv olmağı məsləhət görürlər. Hər hansı bir işiniz alınmırsa, zamanı tələsdirməyin və məsələnin həllinə bir qədər sonra qayıdın. Unutmayın ki, dama-dama göl olar, hər kəslə asanlıqla anlaşmaq mümkün deyil. Tarazlığınızı pozmağa çalışan, təhrik edən və tənqid edənlərdən uzaq durmağa çalışın, şirlər kariyera dəyişikliklərinə ümid bəsləyə bilərlər. Xidməti fəaliyyətinizlə bağlı bütün təşəbbüslərinizdə rəhbərliyin yardımına ümid bəsləyə bilərsiniz. Onun sizə ehtiyacı vardır. Sizə tam etimad və dəstək göstərir. Bu həftə bütün mübahisələr və maliyyə məsələləri sizin xeyrinizə həll olunacaqdır. Nüfuzlu adamlarla tanış olacaqsınız. Onlar gələcəkdə həm sizə, həm də yaxınlarınıza dəstək göstərəcəklər. Mübahisələrdən qaçmaq daha yaxşıdır. Belə mübahisələr bu həftə enerjiniz ala bilər. Peşəkar sahə demək olar ki, bütün şirlərə özlərini ifadə etmək üçün yeni imkanlar verəcək və bu, çox yaxın gələcəkdə maddi mükafatlar şəklində dəyərləndiriləcək. Lakin müqavilə bağlayarkən, eləcə də potensial tərəfdaşlarla danışıqlar apararkən daha diqqətli olmalısınız, çünki aldanmaq riski var. Həftə sonu narahatlıq və emosional gərginlikdən əziyyət çəkə bilərsiniz. Bəlkə tətilə çıxmaq vaxtıdır. Qız bürcünü qarşı durma və münaqişələr gözləyir və bu tendensiya həftənin ilk yarısında xüsusilə aktual olacaq.
İşte həmkarlarla sözünüz çəp düşə bilər, sizin əsəbinizlə çox insan oynayacaq. Ünsiyyət yeni tanışlarla görüşlər üçün yaxşı gündür. Sizin kimi olmayanlarla belə anlaşmaq asan olacaq. Qızlar yaxınlarının məsləhətinə qulaq assalar, onlar üçün yeni imkanlar açılacaqdır. Yaxın günlərdə peşəkarlıq sahəsində sizi böyük uğurlar gözləyir. Qızlara güclü Saturn iradə və möhkəm məntiq bəxş edəcəkdir. Bu, onların nüfuzunu möhkəmləndirəcəkdir. Təcrübəyə və sağlam düşüncəyə əsaslansanız, həmkarlarınız dəlillərinizin düzgün olduğunu təsdiqləyəcəklər. O zaman öz gücünüzə inamınız artacaq, daha mülayim olacaq və kompromisə hazır olduğunuzu nümayiş etdirəcəksiniz, yeni vərdişlərə yiyələnə bilərsiniz. Bu vərdişlər yeni işinizdə gərəyiniz olacaqdır. Yeri gəlmişkən, yeni işlə bağlı təklifi mütləq yaxınlarınızla müzakirə etməlisiniz. Ağıl ağıldan üstündür deyiblər. Müzakirə əsnasında çoxlu faydalı ideyalar ortaya çıxa bilər, bəziləri sizi tamamilə heyran edəcək, dərhal dostluq etmək istəyəcəklər, maraqlı təklifləri olacaq. Romantik bir görüş gözlənilir. Yeni münasibətlər tez ciddiləşəcək. Bu həftə bir çox qız bürcləri öz güclərini həddindən artıq qiymətləndirməyə meyilli olacaqlar, əvvəlcə hər şeyi boyunlarına götürür, edə bilməyəndə isə narahat olurlar. İşlərə real baxmağa çalışın, bu, məyusluqların və boş ümidlərin qarşısını almağa kömək edəcək. Tərəzi. Tərəziləri qarşıda aktiv həftə gözləyir, peşəkar sahədə böyük dəyişikliklər olacaq. Həftənin birinci yarısı narahatlılıqlarla doludur. Gözünüzü açmağa imkan vermirlər. Narahatlıqlardan yaxa qurtarmaq imkanlarınızdan istifadə edə bilmirsiniz. Bəzi tərəzilər uzaqdan gözəl xəbərlər, ruhlandırıcı təkliflər alacaqlar. Tərəzilər üçün iş şəxsi həyatlarını sıxışdıraraq ön plana keçəcəkdir, amma məyus olmağa tələsməyin. Axı peşə sahəsində göstərdiyiniz səylərdən gələcəyiniz asılı olacaq. İlk baxışda qarşınızda duran vəzifələr çox çətin görünə bilər, lakin həmkarlarınız onların öhdəsindən gəlməkdə sizə kömək edəcəklər, tərəzilər təmkinli və tədbirli olmalı, hər bir məsələdə ortaq məxrəc tapmağa çalışmalıdırlar. Bu günlər savadınızı artırmaqla məşğul olmalısınız. Oxumaq heç vaxt gec deyildir. İnsan bütün ömrü boyu inkişaf etməyə çalışmalıdır. Həftə sonu dostlarla görüşməyə çalışın. İndiki məqamda böyük ehtiyac duyduğunuz məsləhət məhz dostlarınızdan gələcəkdir. Köhnə tanışlarla gözlənilməz görüşlər mümkündür. Həftə məhsuldar gün olmaya bilər. Ancaq diqqətli ola bilsəniz çox şey əldə edəcəksiniz. Əvvəllər başladığınız bəzi işləri başa çatdıra biləcəksiniz. Həftənin ikinci yarısı alış-veriş üçün, o cümlədən planlaşdırılmamış işlər üçün əlverişlidir. Sağlamlığınıza fikir verin, soyuq dəymə sizi həftə içi təqib edə və halsızlıq caynağını ala bilər. Ətrafınıza baxın, sizi sevən biri var, sizə aşırı diqqət göstərir, amma siz sanki kör olmuşsunuz və onu görmürsünüz. Ola bilsin ki, siz onu dost hesab edirsiniz, lakin onun sizə qarşı hissləri dostluq sərhədini keçib. Cümə günü şanslı bir gün olacaq, vacib planlarınızı bu günə salın. Əqrəb. Bu həftə maskalar atılacaq, kimin dost, kimin düşmən olduğunu biləcəksiniz. Həftə sürprizlərlə dolu olacaq. Lakin bu, sakit qalmağınıza və əsaslandırılmış qərarlar qəbul etməyinizə mani olmayacaq, başqalarından fərqli olaraq düşdüyünüz vəziyyətlərdə özünüzü itirmirsiniz. Uğur qazanmaq üçün necə hərəkət edəcəyini tez başa düşürsünüz. Əqrəblər qarşıdakı həftədə qüvvələrinin artdığını hiss edəcəklər. Bu, onlar üçün çox vacibdir, çünki əsaslı dəyişikliklər zamanı gəlib çatmışdır. Bu dəyişikliklərin nə qədər zəruri olduğunu yalnız siz başa düşürsünüz. Amma özünüzə qapanmayın, yaxınlarınızla ünsiyyət vəziyyətə kənardan nəzər salmağınıza kömək edəcəkdir. Sizə yaxın olan adamlar və qohumlarınız problemlərin optimal həllini tapmaqda yardımçınız olacaqlar, əqrəbləri lazımlı adamlarla faydalı tanışlıqlar gözləyir. Sonralar onların köməyi sayəsində həm xidməti, həm də məişət problemlərinizi həll edəcəksiniz. Lazımlı vaxtda lazımlı yerdə olsanız, lazımlı işgüzar təklif alacaq, maddi qazanc əldə edib peşəkarlıq səviyyənizi artıracaqsınız, əvvəllər müttəfiq hesab etmədiyiniz insanlar köməyə gələcəklər. Uzun müddətli dostluq ümumi işlərlə başlaya bilər. Özünüzü yeni bir şeydə sınamaq, tezliklə işə yarayacaq bir şey öyrənmək fürsəti olacaq. Bəzi çətinliklər yarana bilər, lakin onlar məqsədinizə çatmağınıza mani olmayacaq, sizi yaxın insan tələyə salmaq istəyəcək, diqqətli olun və şübhə doğuran təkliflərə dərhal cavab verməyin.
Şəxsi münasibətlərdə harmoniya və sakitliyi qoruyun, əsəbinizi sevgilinizdən çıxmayın, yoxsa münasibətləriniz soyuyacaq. Həftə sonu ciddi məsələ ortaya çıxacaq. Bununla bağlı etibar etdiyiniz insanlardan məsləhət almağa çalışın. Pulunuza qənaət etməli olacaqsınız, əks halda qarşı cins ağlınızı alıb sizi sağacaq. Ox atan. Bu həftə yaxın gələcəklə bağlı planlar qurun və onları gerçəkləşdirməyə çalışın. İnsanlarla ünsiyyət qurmaq bacarığına ehtiyacınız var, diplomatik qabiliyyətləriniz sayəsində mürəkkəb münaqişələr keçmişdə qalacaq. Ox atanlar gələn həftə intizama diqqət yetirməlidirlər. Hərəkətləriniz plana uyğun olmalıdır, kənar məsələlərə vaxt itirməyin. İşdə diqqətinizi yalnız işə yönəltməyə çalışın. Bu, fikrinizi cəmləşdirməyinizə, məhsuldarlığınızı artırmağınıza imkan verəcək, biznesinizə müsbət təsir edəcəkdir. Ox atanlar bu həftə yağışdan sonra göbələk kimi artan problemlərini həll edəcəklər. İşlərin belə gedişatından əsla dilxor olmayacaqsınız. Əksinə ruh yüksəkliyi hiss edəcək və artmaqda olan enerjinizi quruculuq işlərinə həsr edəcəksiniz. Məsələn, eviniz olduğunu və səliqə-sahman yaratmaq lazım gəldiyini xatırlayacaqsınız. Bütün ailə üçün bu mühüm və lazımlı işdə tərəf müqabilinizin köməyinə bel bağlaya bilərsiniz. Yeni tanışlarla birgə hərəkətlər barədə razılaşmaq, onların dəstəyinə müraciət etmək mümkün olacaq. Hər şey asan olmasa belə, keçilməz maniyələr olmayacaq. Prioritetlərə tez qərar verəcəksiniz. Xırda şeylərə çox vaxt sərf etməyin. Həftə sonu ox atanlara xoş xəbərlər gətirəcək, iş yerinizdə sizə vacib tapşırıqlar veriləcək və onları uğurla yerinə yetirsəniz, müdiriyyət tərəfindən bonuslar, hətta maaş artımı ilə mükafatlandırılacaqsınız. Həftənin ikinci yarısında yolunuzdan qara pişik keçəcək, işləriniz istədiyiniz kimi getməyəcək, lakin səbirli olun, sonda hər şey qaydasına düşəcək. Oğlaq. Oğlaqlar bu həftə iki cəbhəyə ayrılacaqlar, bəziləri son alın tərinə kimi işləyəcək, bəziləri isə əksinə tənbəllik edəcəklər. Bu müddət ərzində yeni biznes və layihələrə başlamağa qətiyyən dəyməz. Oğlaqlara Merkuri maliyyə vəziyyətlərini yaxşılaşdırmaqda kömək göstərəcəkdir. Yeni sifarişlər, yeni kontraktlar, yaxud əsas işinizə ziyan vurmadan əlavə qazanc əldə etməyə imkan verən təklif ala bilərsiniz. Hətta hobbiniz gəlir mənbəyinə çevrilə bilər, bu həftə sakit qalmaq həmişəkindən daha çətin olacaq. Emosional fon gərgin olduğu üçün xırda şeylərə görə əsəbi ola bilərsiniz. Vəziyyətiniz elə olacaq ki, başqa vaxtlarda sadəcə diqqət yetirməyəcəyiniz hadisələrdən belə narahat ola bilərsiniz. Maraqlı bir iş tapan kimi müsbət əhval-ruhiyyəyə köklənmək asanlaşacaq. Oğlaqların bu həftə evə qapanıb qalmaları yol verilməzdir. Bu günlər cəmiyyət içinə çıxıb kübar həyat sürməlisiniz. Fərqli olmağınız diqqəti cəlb edəcəkdir. Sizə heyran olan insanların diqqət mərkəzində olmağınız həyat eşqinizi, özünüzə inam hissini qat-qat artıracaqdır. Bu günlər rəhbərliklə münasibətləriniz də yaxşı olacaqdır. Xidmətlərinizin hamı tərəfindən yüksək qiymətləndirilməsinə və mükafatlandırılmasına ümid bəsləyə bilərsiniz. Nağd pul daxil olmaları, eyni zamanda gözlənilməz mənbələrdən qiymətli və faydalı hədiyyələr gözlənilir. Həftənin ikinci yarısı gündəlik məsələlərin həlli üçün münasibdir. Faydalı alış-veriş etmək imkanı yaranacaq, heç vaxt pessimist olmayın, həyat zəbi kimidir. Bugün qara zolaqdasınızsa, sabah mütləq ağ zolaqda olacaqsınız. Həftə sonu işsizlər sevinəcəklər, arzu etdiyiniz gəlirli işə başlayacaqsınız. Kariyerə yüksəlişini gözləyənlər isə sevinc göz yaşlarına qərq olacaqlar. Dolça. Bu həftə verəcəyiniz hər hansı qərar sizin gələcəyinizə təsir edəcək. Ətraflı və diqqətli düşünün. Bu həftə gözəl ideyalarınız ola bilər. Bəzi köhnə təxminləri sınamaq fürsəti yaranacaq, bəzi dolçalar planları barədə qərar vermələrinə kömək edəcək xəbərlər alacaqlar. Bugün öz işinizlə həddən artıq məşğul olacaqsınız. Dolçalar qarşıdakı günlərdə öz ünsiyyətçil olmaq və kompromisə gəlmək bacarığından çox faydalana bilərlər. Ətrafınızdakıların nə istədiklərini və nəyə çalışdıqlarını öyrənib vəziyyəti kompleks şəkildə qiymətləndirərək müəssisənizə uğur gətirəcək bir strategiya işləyib hazırlaya biləcəksiniz. Düyünə düşmüş planları yenidən həyata keçirməyə başlayacaq, gözlənilmədən yüksək nəticələr əldə edəcəksiniz, dolçalar işlə bağlı müxtəlif sənədləri qaydaya salmalıdırlar. Müşkül məsələyə dönmüş bu problem təxirə salınmadan həll edilməlidir. Nə qədər darıxdırıcı olsa da, vaxt aparsa da, bu həftə kağız-kuğuz işləri bir dəfəlik yoluna qoyulmalıdır.
Yaxşı olar, bunu məhz indi edəsiniz, çünki sonradan armud saplağı kimi boğazınıza keçib nəfəs almağa qoymayacaqdır. Həddən artıq iş sizin yaxınlarınızı diqqətinizdən və dəstəyinizdən məhrum edə bilər. Daha əvvəl verdiyiniz vədləri tutmağa çalışın. Gündəlik məsələlərin həlli naminə heç bir ailə tədbirini və ya dostlarla görüşləri ləğv etməyin, həyatınızda kiçik dəyişikliklər edin, kurslara yazılın, aktiv həyat yaşamağa başlayın. Sevgi cəbhəsində də unudulmaz anlar gözlənilir, hətta yeni həyatın başlanğıcında ola bilərsiniz. Çox ağıllı və qeyri-standart düşüncəli birisiniz, odur ki, hansı işə əl atsanız, mütləq uğurlu alınacaq. Həftə sonu iş təklifi gözlənilir. Yorğunluğunuzu çıxarmaq üçün istirahət məkanlarına üz tutun. Balıq. Həftənin əvvəli sürprizlərlə dolu olacaq, uşaqlıq dostunuz və ya köhnə iş yoldaşınız sizə şad xəbər verəcək. Uzun müddətli səyahətə çıxacaqsınız, sonunda isə uğur qazanacaqsınız və arzu etdikləriniz yerinə yetəcək. Balıqlara səma cisimləri əmlak məsələlərinin həllində mühüm irəliləyişlər vəd edir. İşdə təkəbbürlü görünməkdən çəkinmədən öz fikrinizi açıqca deyə biləcəksiniz. Hansısa məqamda mövcud vəziyyətin saxlanması ilə çox mühüm bir insanla daha sıx münasibətlər arasında seçim etməli olacaqsınız. Bütün hallarda riskləri diqqətlə ölçüb biçin və eşitdiyiniz vədlərə inanmağa tələsməyin. Balıqlara bu həftə kariyerə yüksəlişi və maliyyə qazancı vəd edir. Bu günlər yeni işə keçmək və ya yeni kommersiya layihəsinə başlamaq üçün uğurlu olacaqdır. İşgüzar danışıqlar da uğurla nəticələnəcəkdir. Bütün həftə evdə tapılmayacaqsınız. Buna baxmayaraq, imkan tapıb yaxınlarınıza vaxt ayırmalısınız, həftə vacib məsələlər və ciddi qərarlar üçün uyğun deyil. Vəziyyəti düzgün qiymətləndirmək sizin üçün asan olmayacaq, müsbət əhval ruhiyə qazanmağınıza nəyin kömək edə biləcəyini düşünün. Maraqlı və əyləncəli fəaliyyətlər və sizə necə dəstək olacağını bilən insanlarla ünsiyyət üçün vaxt tapın. Kortəbi alışlar etməməlisiniz. Onların uğurlu olacağı ehtimalı azdır, tezliklə xərclənən pula görə peşman olacaqsınız. Səfərlər üçün kifayət qədər uyğundur. Bu səfərlər sayəsində bir çox şeyə yeni bir şəkildə baxacaqsınız, bəyənmədiyiniz və ya əhvalınıza mənfi təsir göstərən insanları həyatınızdan silin. Necə deyərlər, şərfətədən uzaq durun, həftənin ikinci yarısında sevdiyiniz insanla romantik anlar yaşayacaqsınız. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.